Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Bu dəfə biz sizinlə cupcake xonçası hazırlayacağıq. Demək, iş yoldaşımızın nəvəsi üçün cinsiyyət partisi olacaqdı və biz də müdürlə belə bir sürpriz hazırlamaq qərarına gəldik. Cupcakelərimiz artıq hazırdır və o belə bir qutuya yığılıb, hansı ki, şirniyyat magazinlərində belə qutular da tapa bilərsiniz. Əgər sizin üçün maraqlıdırsa, digər videolarda da cupcake hazırlayarıq sizin üçün. Və qutunun belə açıq formada qalması üçün isə nəsə bir çubuq, yüngül materialda olan bir şey götürə bilərsiniz. Taxta çubuq da ola bilər, plastmas materialı da ola bilər. Onun üzərini ledlə örtürəm və daha sonra klei vasitəsilə yerləşdirirəm. Bunun da üzərini güllərlə bəzəməyə başlayıram. Demək, cinsiyyət partisində ən çox istifadə olunan rənglər mavi, rozuvu və krem və yaxud da ağ rənglərdir. Ona görə bunlardan, bu rənglərdən olan güllərdən istifadə edirəm. Aralarına da biraz yarpaqlar əlavə edirəm. Və daha sonra isə bunu aksesuarlarla bəzəyəcəm. Bu kimi videolar sizə maraqlıdırsa kanala abunə olmağı unutmayın. Qeyd edim ki, kanalımda daha xəstəxana çıxışı üçün içi videolar var. Həqiqətən də bu yerli kanallarımızda çox az tapılacaq videoları sizinlə paylaşmışam, işin sirlərini sizinlə bölüşmüşəm. Ona görə də kanala abunə olmağı, videolarım haqqında fikirləri bildirməyi unutmayın ki, yeni videolarda yeni fikirləri də sizlərlə bölüşmüş olum. Və burada onu qeyd edeyim ki, bantikin hazırlanmasını göstərirəm sizə. Demək, bir tərəfdə mavi bantikin üzərində mişqa, digərində isə rozlu bantikin üzərində mişqa yapışdıracağım və bantikin də ən asan hazırlama üsulunu, barmaqlar arası lent keçirək hazırlama üsulunu burada sizə bir daha göstərirəm. Və beləliklə hədiyəmiz artıq hazırdır. Hər kəs hədiyəmizi çox bəyəndi. Sizə fikirlərinizi bildirməyi unutmayın. Növbəti videolarda görüşənə dək. Hələlik.